6 müxalifət partiyası Yeni Azərbaycan Partiyasına qoşuldu. Bəli. AK Partiyanın belə bir fikri var mı? Yoxsa bu demək, qoşulma necə dəyərləndirirsiniz? Bu ümumiyyətlə mən sizə deyim, yəni fəaliyyətdə olan və real iddiası olan partiyalar əslində belə sualın verilməsi biraz etik deyil deyə düşünürəm. Niyə? Çünki indi kimsə neyniyə bilər də? Məsələn 62 partiya var, hansısa sədri çıxacaq, özünü damın başından atacaq. Siz də gəlib sual verəcəksiniz, Tural Bey, siz də damın başından özünüzü atmaq istəyirsiniz. Çünki biz bir sonraki maddələr qeyd edirlər ki, başa düşürük. Ola bilər, ola bilər, ola bilər, ola bilər, ola bilər, amma yenə qeyd edirəm, məsələn, sual vermək olardı ki, Səyavuş müəllimə, Səyavuş müəllim, siz də bəlkə AK Partiya kimi xalqla işləməyə keçmək istəyirsinizmi filan. Yəni, yaxşı nümunələri göstərmək lazım deyə düşünürəm. Əslində, bu Yeni Azərbaycan Partiyasının güya ki, yeni qan vurulurdu bu partiyaları ora birləşdirməklə. Güya ki, Yeni Azərbaycan Partiyası hələ də ayaqdadır, funksionaldır, işləyir, hətta başqa partiyalar belə onlara birləşir. Filan, mən sual verirəm de, o partiyaların siyasi var, neçə nəfər birləşib olaraq? O partiyaların qurultayları harada keçirildi? Niyə mətbuat? 6 partiya qurultay keçirib də, belə deyildi. Bizdə qurultay keçirilir, yəni partiyaların birləşməsinə görə partiyalar qurultay keçirməlidir. 6 partiyanın qurultayı harada keçirildi? Hansı Zoom iclasında keçirildi? Protokolları hanı? Yəni, bunlar hamımız bilirik ki, sırf PR xətrinə olunan Yeni Azərbaycan Partiyasının PR-ı üçün hesablanmış addımlardır. Qoy eləsinlər, indi hakim partiyadılar, işləməyə çalışırlar, problem deyil. Amma mən düşünürəm ki, partiyaların aktivliyinin artırılması, onların ləğv olunması və ya da süni şəkildə kiməsə birləşdirilməsi və ya da süni şəkildə partiyaların yaradılmasından deyil. Normal, bərabər hüquqlu, mümbit şəraitin yaradılması kifayətdir ki, Azərbaycanda çox partiyalı sistem oturursun və belə deyə 62 dənə zəif partiya olmaqdansa 10-12 dənə normal, güclü və siyasi proseslərə təsir edən partiyalar yaransın. Yəni, bunun üçün mümbit şərait yaradılmalı. Doğrudur, məsələn, əvvəlkillərə nisbətdən kifayət qədər mümbit şərait var hazırda, amma bu belə qənaət edici deyil deyə düşünürəm. Yəni, daha da həm qanunvericilik təkmilləşdirilməli deyə düşünürəm, həm də yeni təkliflər nəzərə alınaraq siyasi belə deyək də, siyasi səhnənin zənginləşməsi üçün və proseslərə daha çox təsir etmə imkanları olması üçün addımlar atılmalıdır. Yəni, bir çox addımlar var ki, hələ o addımlar atılmalıdır. Yeni Azərbaycan Partiyası qurultay keçirdi və bu qurultayda bir neçə məşhur funksionerləri dikanlaşdırıldı idarə heyətindən ya Veteranlar Şurasına girildi onlar. Bu qurultayı necə dəyərləndirdiniz və sizin fikrinizə YAP artıq öz daxilində islahatlara getməyə cəhd edir mi? YAP və islahat sözü bir-birinə tərs sözlər deyə düşünürəm. Hazır ki, anlamda, yəni bugün bu belə görsənir. 93-cü ildə necə görsənirdi, onu deyə bilmərəm. Amma hazırda YAP islahat, YAP yenilik, YAP tərəqqi, YAP inkişaf sözləri bir-birinə tərs sözlərdir, antonim sözlərdir deyə düşünürəm və siz əgər tərkibə baxsanız görərsiniz ki, heç də islahatlar oldu, dəyişikliklər oldu, böyük fərqliliklər oldu, elə bir şey yoxdur. Ən yaxşı halda 25-30% civarında dəyişikliklər oldu və dəyişikliklər də, hətta olunan dəyişikliklər belə partiyanın həyatında və yaxud da onun kursunda təsir edici insanlarla olmadı. Məsəl üçün, tam idarə heyətinə gənclər salıblar. O gənclər həmin partiyaya nə qədər yön verə biləcək, nə qədər o partiyanın kursunu müəyyən edə biləcək. Yəni, mən düşünürəm ki, bu sırf görüntü xətrinə olan bir qurultaydır. Yəni, bilirsiniz də, yeni son zamanlar bütün partiyalar demək olar qurultay keçirib. Yeni Azərbaycan Partiyasının qurultayı nə vaxt olmuşdu? 3 ilə başında 18. Yəni ki, bu da olmalı idi, protokol xətrinə oldu və burada xüsusi yenilik, fərqlilik olmadı. Yəni, inqilabi dəyişikliklər olmadı deyə düşünürəm. İndi bəlkə özləri üçün daxildə inqilabı, məsələn, Ramiz Mehdiyevi idarə heyətindən çıxardıb Veteranlar Şurasına salmaq, Arif Rəhimzadəni oradan çıxardıb bura salmaq və ya da səhv eləmirəmsə Fatma Abdullazadəni çıxardıb oradan bura salmaq
və yaxud da o Pirmakova yubiley keçirdən bir rektor var idi. Nurlan Əliyevan çıxardıb onun yerinə Bahar Muradovan gətirmək islahatdırsa, eşq olsun, böyük islahatlar eləyiblər yəni. Tural bəy, parlamentdə 5 yer boşdur və uzun müddətdə bu 5 yerə nə seçkilər keçirilir, nə bu 5 yerin aqibəti bəllidir. Gecikmirmi hakimiyyət? Əslində, hakimiyyət gecikir. Yəni, çünki bilirsiniz necədir. Baxın, zaten Azərbaycan 10 milyon əhalisi var. 10 milyon əhaliyə 125 millət vəkili yeri azdır. Çünki biz nəzərə alsaq, Azərbaycan müstəqil olan dönəmdə 7 milyon əhalimiz var idi və əhalimiz 3 milyon artıb. Əhalimizin 3 milyon artmasına rəğmən təmsilçilərin sayı, yəni millətin vəkilliyinin sayı, millətin vəkillərinin sayı 7 milyonda nə qədər idisə, 10 milyonda da o qədər, yəni 125 nəfər. Hələ-hələ bunu da nəzərə alsaq ki, bu 125 də tam deyil və artıq seçkilərdən 1 ildən artıq vaxt keçib. Əslində, bu seçkilərin yubanması xalqın səsinin parlamentdə səsləndirilməsinin qarşısını alır. Yəni, xalqın konstitusion hüquqlarının həyata keçirilməsinin ləngiməsidir. Xalqın dövlət idarəçiliyində sözünün, təmsilçiliyinin, səsinin olmasının qarşısının alınması. İzah edə bildim. Məsəl üçün deyək də, Xətai rayonunda 33-35, Qəbələ rayonu, Biləçivar Mişli və Lənkəran və bu dairələrin səsini parlamentdə kim qaldırır? Bu dairələrin problemlərini parlamentdə kim qaldırır? 5 rayonun seçicilərinin sahib bilirsiniz nə qədərdir? 5 rayonun 40 mindən götürəndə 200 min. 200 min əhalinin bu dəqiqə parlamentdə nümayəndəsi yoxdur, təmsilçisi yoxdur və bugünkü həm MSK, Mərkəz Seçki Komissiyası, həm Yeni Azərbaycan Partiyası, həm də iqtidar özünü elə aparır ki, güya hər şey qaydasındadır. Yəni, əslində bu seçkilər üzərindən 6 ay keçməmiş keçirilməlidir. Çünki qanunverici orqan tam formalaşmalıdır. Qanunverici orqan zaten əvvəldə də qeyd elədiyim kimi, say zaten azdır 125, hələ bunun 5-i də kənardadır 120. Qarşı 120 ilə 10-sa 125 bir işə yaramır, hələ 120 ilə nə olacaq ki? Yəni, bu yubanılır və şiddətli şəkildə yubanılır. Biz nəinki 5-125, yəni biz 150-yə artırılmasının tərəfdarıq. Tabii, onda mən belə başa düşdüm ki, siz Azərbaycan parlamentində deputatların yerinin artırılmasını təklif edirsiniz. Təbii ki, təbii ki, həm də. Kənardan da belə başa düşülə bilər ki, bu 120 deputat nə etdi ki, hələ bir bu 150-150 kənardır? Baxın, təmsilçilərin sayı çoxalsa, xalqın birbaşa orada iştirakı çoxalır da, izah edə bildim. Yəni, biri var 10 milyon xalqı 125 millət vəkili təmsil edəsin, biri var 10 milyon xalqı 150 millət vəkili təmsil edəsin. Nisbətən daha çoxdur. Yəni, sizcə 125 millət vəkili 10 milyon xalqın səsini, sözünü çatdıra bilirmi? Çatdıra bilmir. Və yaxud da bir millət vəkilinə orta hesabdan düşən seçici sayı 40 mindir. Bir millət vəkili 40 minin qarşısında necə dura bilər? 40 min seçicinin problemləri, dərdləri, fikirləri, təqribləri. Yəni, zaten bu düz deyil. Və bunun sayı 150-yə artırılmalıdır. Bəlkə, biraz da çox olmalıdır. Yəni, 150 normal və majoritar sistem ləğv olunmalıdır, proporsional sistemə keçirilməlidir. Yəni, partiyalar namizədlər verməlidir. Yoxsa bu nədir, qardaş, yenə deyirəm, elə hər yolundan keçən toyoq verması var, biraz pulu var, gəlir, verir ona, buna keçir parlamentə. Və yaxud da şkaf satan gəlir parlamentə. Nə bilim, tost soran satan hamısı gəlir parlamentdə oturublar, qardaş. Dövlət-dövlətçilik anlayışı olan insanlar da qalıb kənarda. Nədir bunun pulu var, nədir bu qapı-qapı pul paylayır və yaxud da yol çəkir və yaxud da xeyr-şər evi tikir. Qarşıdan millət vəkilsənsə, millətə vəkilliyi elə, misinatsansə, xeyriyyətçisənsə, xeyriyyətçiliyi belə. Düzdür, yəni bu məsələlərə görə biz, baxın, idarə etmənin, dövlət idarəçiliyinin peşəkarlaşdırılması parlamentdən başlamalıdır. Və parlamentin də peşəkarlaşması proporsional sistemə keçiddir. Biz demirik, parlamentar respublika idarə üsuluna keçilsin. Mən onun, məsələn, AK Parti olaraq biz parlamentar idarə etmə metodunun tərəfdarı deyilik. Prezident üsul idarəsinin tərəfdarıyıq. Yəni ki, amma parlament seçkilərinin proporsionala keçirilməsinin tərəfdarı birinci mərhələdə 50% olsun, ikinci mərhələdə 100% olsun. Amma bizdə hələ də hər dairədə ayrı-ayrı, yəni bu olmur. Pərakəndəlikdir və görsün idarə etmənin nə gündədir. Tural bəy, bir şeyə dəqiqləşdirmək istəyirəm. 125 deputat yerinə seçkilə keçiriləndə də saxlaşdırma oldu. Yəni,
sabah da yüzəndə olsa çox yo, yo, o, bak, təbii doğru yanaşmadır. Təbii ki biz bütün gözləyirsiniz. Təbii ki biz bütün bunları demokratik seçki mühiti haqqında danışır. Amma bunlar hətta baxın 125 parlament yerinin hətta 50-sinə nisbətən demokratik seçki keçirsələr o belə bu vəziyyətdən cəmiyyəti daha yaxşı bir yerə çıxarda bilər. Yəni 125-dən heç olmasa 50 dairəni normal demokratik, nisbətən demokratik keçirin. Yəni demirəm 50 yerdə müxalifət buraxılsın. Xeyr, müxalifət seçilmirsə, məni xalq seçmirsə, mənim parlamentdə nə işim var? Amma demokratik seçki mühiti yaradın. Ən azı 50-sində yenə 70-ini nəzarətdə saxlayın da. Düzdür? Yəni 70-ini nəzarətdə saxlayın, neçəsi qalır? Onu belə deyək, demokratik keçir. Yəni nisbətən demokratik keçir. Yəni bu nə baxsa başlamaq lazımdır da bu dövləti normal idarə etməyə və gələcək nəsillərə sözün həqiqi mənasında belə deyək, demokratik və normal qaydalarla idarə edən bir dövlət ötürməklə düzdür. Yoxsa ki, qardaş, bu nazir çıxır, nazirliklə olunur. O icra başçısı oradan gedir, rayon batır. Bu icra başçısı şəxslərə bağlamaq lazım deyil də. Yəni, sistemi artıq dövlət idarəçiliyi sistemini yaratmaq lazımdır. Yox, Səyavuş Novruzovun nə dövlət idarəçiliyi sistemi yaratmaq olar? Və yaxud da aparıb mandatını lambarda qoyan millət vəkilinin nazir neçə il orada olmuş dövlət. Yəni, onunla nə dövlətçiliyə nəsə yaradırlar? Düzdür və yaxud da digər millət vəkillərinə bax, hansını istəyirsiniz danışaq, hansı danışır problem yaranır, hansı danışır millət vəkilinin biri dur deyək, ermənilərin vəziyyəti ağırdır, biz onlardan mənəvi kompensasiya istəməyəcəyik. Təmsil olunduğu hakim partiya və yaxud da ki iqtidar təzminat uğrunda işlər görüb deyək ki, biz təzminat istəmirik, məsəl üçün. Probe, bizim mövzumuz bir qədər genişləndi, mən istəyərdim biz bu məsələdə toxunaq ki, Azərbaycanda 62-yə yaxın siyasi partiya qeydən keçmişdi, onların 6-sı yaxın birləşdirildi və qaldı 56 siyasi partiya. Ehtiyac var mı ümumiyyətlə Azərbaycanda siyasi partiyaların yenidən qeydən alınması və sayların azaldılması ilə bağlı? Çünki bu partiyaların böyük əksəriyyətini nə cəmiyyət, nə mətbuat, nə siyasilərin özləri tanımır. Yəni, yoxdan sahibularla ötməyə gecikmirmi hakimiyyət? Demək, Fərd bəy, bu məsələdə mən bilən bəlli bir qanunvericilikdə dəyişikliyi olması istiqamətində bəlli işlər görülür və bizə də partiya olaraq bu barədə təkliflərimizi verilməsi təklif olunub. Yəni, partiyaların fəaliyyəti haqqında qanunvericiliklə bağlı. Biz bilirsiniz, buradan mən deyə bilmərəm və deməməliyəm ki, yox, daha bəsdir 56 partiyadan başqa heç bir partiyanın qeydiyyatı almayın. Niyə? Bəlkə kimsə yeni partiya yaratmaq istəyir. Bəlkə kimsə partiya yaradacaq, insanları ətrafına yığacaq və 2 il sonra hakimiyyətə gələcək. Biz niyə olan qarşısını almalıyıq? Və yaxud da ki, deməli deyiləm ki, yox, bunlar azdı, artıraq və yaxud da azaldı, hamısını ləğv eləyək. Yəni, burada kriteriyalar müəyyən olmalıdır, biliriz. Yəni, o kriteriyalar müəyyən olunandan sonra kimlər partiya kimi qeydiyyatı alına bilər? Yoxsa Fikrət Məmmədovun kefinin nasıl olmalı deyil ki, Turalın qarşı gözlüyü xoşuma gəlmir, onun partiyasını qeydə almıram. Mən Fəridlə mən yiyib içməkdə bir yerdə olmuşam, yaxşı olandı, bunun partiyasını qeydə alın. Belə olmaz, artıq kriteriyalar müəyyən olunmalıdır. Partiyalar, hətta qeydiyyatdan keçmiş partiyaların belə deyək də, qeydiyyatının ləğv olunması və yaxud da davam elətdirilməsi üçün də kriteriyalar müəyyən olunmalıdır. Burada məsələn seçkilərdə iştirak şərt olmalıdır. Parlament, bələdiyyə, prezident seçkilər və yaxud da referendumlarda partiyalar iştirak edirmi, etmirmi? Burada həmin partiyaların ictimai fikrə və siyasi proseslərə təsir imkanları dəyərləndirməlidir. O da aydın və açıq şqalalarla, ölçü vahidlərindən olmalıdır. Onun monitoringini aparan bir tərəf tutulmalısa strukturlar olmalıdır və yaxud da bu partiyaların qanunvericilik təşəbbüslərindən çıxış məsələləri ola bilər və yaxud da ki, rayonlardakı təmsilçiliklə bağlı ola bilər və yaxud da üzvlərin sayınla ola bilər. Yəni, müxtəlif kriteriyalarla bu meyyarları müəyyən eləmək olar. Yəni, meyyarlar müəyyən olunandan sonra hələ biləcək. Məsələn, şərt qoyulacaq ki, sən keçirilən seçkilər, 3 seçkidən ikisində iştirak eləməsən, qeydiyyatın ləğv olunmaz. Artıq o partiya məcbur olacaq o seçkidə iştirak eləsin. Partiya məcbur olacaq aktivləşsin. Sən şərt qoya bilərsən ki, əgər məsələn, qurultayın keçirilməsi bu qədər müddətə geciksə, partiyanın qeydiyyatı ləğv olunacaq. O məcbur olacaq qurultayını keçirsin. Sən şərt qoya bilərsən ki, məsəl üçün, partiyaların idarə etmə orqanları ay ərzində bir dəfədən gec olmayaraq toplaşmalıdır.
dalbadal 3 ayda toplaşmasa, bunların qeydiyyat məsələsinə baxılacaq, məcbur olacaq toplanacaq, aktivliyi yaranacaq istər istəməz, düzdür. Və bununla bağlı mən düşünürəm ki, meyyarlar müəyyən olunmalıdır və bundan sonra artıq adımlar atılmalıdır. Və bu istiqamətdə də işlər görülür, amma təbii ki, sürət qane edirmi, etmirmi, bu başqa məsələdir ki, yəni indiki məqamda bunun tempi, sürəti necədir, bu başqa bir mövzudur. Sizi qane edirin de bunu? Valla məndən olsa daha sürətli olsa daha yaxşı olar. Amma birisi 30 ildə yığılıb qalan, 20 neçə ildə yığılıb qalan problemləri də bir aya, ay yarıma həll eləsinlər deməkdir. Ədalətsizlik olar. Yəni ona görə yəni bundan nisbətən daha sürətli olsa, daha belə deyək, nə deyək buna, sürətli, enerjili, daha interaktiv, yəni qarşılıqlı əlaqə və cəmiyyətin, medianın, partiyaların iştirakı ilə, mövqeyi ilə olsa, daha diskusiyalı olsa, məncə daha faydalı olar.